21 января в Берлине состоялась пресс-конференция президента Азербайджанской республики Ильхама Алиева и канцлера Федеративной республики Германия Ангелы Меркель. Вначале канцлер Ангела Меркель и президент Ильхам Алиев выступили с заявлением для печати. Meine Damen und Herren, ich freue mich, dass der aserbaidschanische Staatspräsident Ильхам Алиев heute wieder einmal in Berlin ist. Der letzte Besuch war vor 5 Jahren. Und wir können sagen, dass Aserbaidschan ein Partner ist von wachsender Bedeutung, unter anderem aufgrund der sehr dynamischen Wirtschaftsentwicklung, natürlich auch aus 2 Gründen. Einmal wegen seiner Gas- und Erdölvorkommen, aber zum anderen auch, weil Aserbaidschan ein Partner sein kann für die Diversifizierung der eigenen Wirtschaft mithilfe deutscher und anderer europäischer Unternehmen. Die Bundesregierung unterstützt nachdrücklich das Projekt des südlichen Gaskorridors. Darüber haben wir natürlich auch gesprochen. Und wir haben natürlich auch über die bilateralen Themen gesprochen, die uns wichtig sind. Hier hat insbesondere auch die Situation der Menschenrechte in Aserbaidschan eine Rolle gespielt. Wir haben uns dann natürlich aber auch über die Umgebung und die geopolitische Lage, wenn ich das so sagen darf, von Aserbaidschan gekümmert und darüber gesprochen. Einmal über den Konflikt Nagorno-Karabach. Deutschland möchte hilfreich sein bei der Lösung dieses Problems und wir haben darüber gesprochen, ob gegebenenfalls die Europäische Union hier auch noch einmal eine Initiative ergreifen könnte. Ich glaube, dass Aserbaidschan darüber auch mit der Europäischen Kommission sprechen wird. Wir haben natürlich auch über den Konflikt zwischen Ukraine und Russland gesprochen und über die sonstige Situation und auch über die Einbindung Aserbaidschans in die östliche Partnerschaft. Aserbaidschan möchte, so habe ich das verstanden, eine gute Kooperation mit der Europäischen Union haben, ohne eine Mitgliedschaft natürlich anzustreben. Das will ich auch nochmal hervorheben, ist eigentlich auch der Ausgangspunkt der östlichen Partnerschaft gewesen. Und wir werden ja in diesem Jahr im ersten Halbjahr unter der lettischen Präsidentschaft auch einen weiteren Gipfel zu dieser östlichen Partnerschaft haben. Wir haben uns dafür ausgesprochen, dass Konflikte, seien sie um Nagorno-Karabach, seien sie in anderen Regionen mit anderen Ländern dieser Region friedlich gelöst werden müssen und dass wir die Verhandlungslösung voranbringen müssen. Und insofern glaube ich, dient dieser Besuch dem vertieften Austausch. Ich hoffe auch noch intensiverer Wirtschaftsbeziehungen, dem Voranbringen der Diversifizierung auch der europäischen Energieversorgung durch den südlichen Korridor und natürlich des Austausches über die innere Lage in den jeweiligen Ländern. Und insofern bedanke ich mich für diesen Besuch und denke, dass unsere Beziehungen noch enger werden nach diesem Besuch. Çok sağ olun, Hanım Kanzler. İlk növbədə Almanya'ya səfərə dəvət etdiyiniz üçün sizə minnətdaram. Yenidən ölkənizdə olmağımdan çox məmnunam. Siz qeyd etdiyiniz kimi bizim ikitərəfli əlaqələrimizin gündəliyi çox genişdir. Müxtəlif sahələri əhatə edir və bugün çox açıq, səmimi şəkildə biz bu məsələləri müzakirə etdik. Siyasi əlaqələrimiz uğurla inkişaf edir və əminəm ki, mənim səfərim bizim siyasi əlaqələrimizin inkişafına yeni təkan verəcək. Siyasi əlaqələr bütün başqa sahələrə də müsbət təsir göstərir və əlbəttə iqtisadi əməkdaşlıq da bugün gündəlikdədir. Azərbaycanda çox sayılı Alman şirkətləri fəaliyyət göstərir, biz onların fəaliyyətini dəstəkləyirik. Hesab edirəm ki, gələcəkdə həm podratçı, kontraktor kimi, həm investor kimi Almanya şirkətləri Azərbaycanda daha da böyük işlər görə bilərlər. Nəzərə alsaq ki, Azərbaycan iqtisadiyyatı dinamik şəkildə inkişaf edir, çox sayılı infrastruktur layihələri icra edilir və əlbəttə ki, Alman şirkətlərinin uğurlu fəaliyyəti Azərbaycanda davam etdiriləcəkdir. Xanım kansler qeyd etdiyi kimi, bugün biz eyni zamanda regional təhlükəsizlik məsələlərinə də toxunduq. İlk növbədə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli bizim üçün prioritet məsələdir. Bu, həm Azərbaycan üçün, həm region üçün böyük təhlükə mənbəyidir. Bildiyiniz kimi, uzun illər ərzində Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan əraziləri Ermənistan ordusu tərəfindən işğal edilibdir. Torpaqlarımızın 20% işğal altındadır. 1 milyon azərbaycanlı bu işğaldan əziyyət çəkir, qaçqın köçkün vəziyyətinə düşmüşdür.
Beynəlxalq təşkilatlar, ilk növbədə BMT Təhlükəsizlik Şurası münaqişənin həlli ilə qətnamələr qəbul etmişdir. 4 qətnamə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilmişdir və bu qətnamələrdə erməni silahlı qüvvələrinin işğal edilmiş torpaqlardan qeyd-şərtsiz çıxarılması tələb olunur. Əfsuslar olsun ki, Ermənistan buna məhəl qoymur və sadəcə olaraq status-kvonu olduğu kimi saxlamaq istəyir. Bu münaqişə beynəlxalq hüquq norma və prinsiplər üzərində Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Bütün başqa münaqişələr kimi vahid bir yanaşma olmalıdır. Enerji təhlükəsizliyi, əlbəttə ki, bugün Avropa ilə Azərbaycan arasında gedən danışıqların demək olar ki, əsas mövzusudur. Azərbaycan öz rolunu oynayır. Azərbaycan tərəfindən irəli sürülmüş layihələr Avropanın enerji xəritəsini dəyişdirir və Avropanın enerji təhlükəsizliyi gələcəkdə o cümlədən Azərbaycan hesabına təmin ediləcəkdir. 2012-ci ildə TANAP layihəsinə start verildi. 2013-cü ildə TAP layihəsi əsas ixrac marşrutu kimi seçilmişdir. Və keçən ilin sonunda Cənub Qaz dəhlizinin təməl daşı qoyuldu. Bütün bu layihələrin təşəbbüskarı Azərbaycandır. Eyni zamanda Azərbaycan bu layihələrin icrası üçün böyük maliyyə yükünü öz üzərinə götürür və əminəm ki, bütün işlər vaxtı-vaxtında icra ediləcək. TANAP layihəsi 2018-ci ildə, TAP layihəsi isə ondan bir il sonra icra ediləcəkdir. Buna nail olmaq üçün, əlbəttə ki, Avropa İttifaqı Azərbaycan arasında bu sahədə daha da sıx əməkdaşlıq aparılmalıdır. Onu da bildirməliyəm ki, bizim təşəbbüsümüzlə gələn ay Bakıda Cənub Qaz dəhlizinin birinci məşvərət şurası keçiriləcəkdir və əminəm ki, bütün məsələlər orada müzakirə ediləcək. Bir daha demək istəyirəm ki, mən bugünkü səfərimi çox yüksək qiymətləndirirəm. Almanya-Azərbaycan əlaqələri böyük potensiala malikdir. Bugün qəbul edilmiş qərarlar, aparılan diskussiya bu əlaqələrin inkişafına böyük töhfə verəcəkdir. Sağ olun. Затем были даны ответы на вопросы журналистов. Birinci sualı Azərbaycan presa nümayəndəsi, mətbuat nümayəndəsi verə bilər. Adım Vüqar Seyidov, Azərbaycan Dövlət Teleqraf Agentliyi. Sualım xanım Merkelədir. Xanım Merkel, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi 20 ildən artıqdır ki, davam edir. Cənab Prezident qeyd etdiyi kimi, Azərbaycanın işğal olunmuş ərazilərindən erməni işğalçı qüvvələrinin qeyd-şərtsiz çıxarılması ilə bağlı BMT Təhlükəsizlik Şurası tərəfindən 4 qətnamə, eləcə də digər mühüm beynəlxalq təşkilatlar tərəfindən müvafiq qərarlar qəbul edilibdir. Lakin Ermənistan bu günə kimi bu qətnamə və qərarlara məhəl qoymayaraq Azərbaycan torpaqlarının işğalını davam etdirir. Dünyada belə hallarda ölkələrə qarşı sanksiyalar qoyulur. Amma Ermənistana qarşı heç bir sanksiya qoyulmuyub. Bu, işili standartlarının təzahürü deyilmi? Çox sağ olun. Wir sind Mitglied der OSZE-Minsk-Gruppe, deren Co-Vorsitzende ja Frankreich, Russland und die USA sind und unterstützen in diesem Zusammenhang auch die Verhandlungslösungen. Wir sehen auch, dass Staatspräsident Aliyev sich mehrfach mit seinem armenischen Kollegen getroffen hat, also die Bereitschaft zu Verhandlungen auch gezeigt hat und sind uns einig, dass es eigentlich nur eine friedliche Lösung dieses Konflikts geben kann. Wir sind besorgt wegen zunehmender Waffenstillstandsverletzungen und werden das natürlich sehr genau beobachten. Ich denke, dass natürlich, wenn ich das so ganz vorsichtig sage, in dem Zusammenhang Russland keine unentscheidende Rolle spielt und dass Russland und Armenien vielleicht auch manche Dinge in diesem Zusammenhang gemeinsam machen. Insofern können Sie davon ausgehen, dass wir auch keine unterschiedlichen Standards haben. Frau Bundeskanzlerin, Sie haben auch über den Ukraine-Konflikt mit Präsident Aliyev gesprochen. Heute gibt es ein Treffen der Außenminister hier in der Villa Borsig. Welche Erwartungen haben Sie an den Treffen, an das Treffen und wovon hängt es ab, dass Sie sich mit Herrn Putin, Präsident Poroschenko und Hollande treffen werden? Und an Präsident Aliyev habe ich die Frage, wie realistisch halten Sie, dass die territoriale Unversehrtheit der Ukraine wiederhergestellt werden kann?
Und als zweite Frage noch, was werden Sie tun, damit Ihr Land nicht der letzte Platz 160, was die Pressefreiheit angeht, bleibt? Ja, es gibt heute das Außenministertreffen, obwohl die Lage sehr schwierig ist, finde ich es richtig, dass sich die vier Außenminister treffen. Das Ziel ist natürlich auch zu überlegen, gibt es Fortschritte bei einer Vorbereitung eines eventuellen Vierergipfels dann auch in Astana? Wir wollen nicht wieder ein Treffen auf der Ebene der Präsidenten, das zum Schluss keine Ergebnisse bringt. Und deshalb hoffe ich natürlich, dass heute doch vielleicht einige Strukturen entstehen können. Aber sicher bin ich nicht. Ich will jetzt keine übergroßen Hoffnungen erzeugen. Es hat sich herausgestellt, dass der Waffenstillstand brüchiger und brüchiger wird und dass wir uns im Augenblick eher von dem Minsker Abkommen entfernen, als dass wir uns auf das Minsker Abkommen zubewegen. Für uns ist das Minsker Abkommen natürlich nach wie vor die Grundlage der Gespräche. Und bislang haben auch alle Partner, sowohl die Ukraine als auch Russland, sich zu diesem Minsker Abkommen immer bekannt. Ich hoffe, dass das auch so bleibt. Wie realistisch halten Sie, dass die territoriale Unversehrtheit der Ukraine wiederhergestellt werden kann? Und was gedenken Sie zu tun, damit in Ihrem Land die Pressefreiheit gewährleistet ist? Sie sind auf einem der letzten Plätze in einem Ranking, was die Pressefreiheit angeht, Platz 160. Wie wollen Sie das ändern? Mənim reytingimdə heç bir problem yoxdur. Azərbaycanda keçirilən sorğulara görə mənim reytingim 90%-a yaxındır. Bu da yəqin ki, son illər ərzində Azərbaycanda aparılan islahatlarla bağlıdır. Deyə bilərəm ki, Azərbaycan son 11 il ərzində iqtisadi cəhətdən dünyanın ən sürətlə inkişaf edən ölkədir. İqtisadiyyat 3 dəfədən çox artmışdır. İşsizlik 5% səviyyəsindədir. Yoxsulluq da 5% səviyyəsindədir. Və Davos Ümumdünya İqtisadi Forumu Azərbaycan iqtisadiyyatını rəqabət qabiliyyətliyinə görə 38-ci yerə layiq görübdür. Belə nəticələrlə, əlbəttə ki, hər bir rəhbərin reytingi yüksək olmalıdır. Ona görə bu problem Azərbaycanda yoxdur. O ki, qaldı azadlıqlarla bağlı. Deyə bilərəm ki, Azərbaycanda bütün azadlıqlar təmin edilir. Söz azadlığı 100% təmin edilir. Azərbaycanda yüzlərlə mətbu orqanı çıxır. Eyni zamanda Azərbaycanda internetə heç bir məhdudiyyət qoyulmur. İnternet azaddır, senzura yoxdur. İnternet istifadəçilərinin sayı Azərbaycanda 75%-a yaxındır. Yəni, heç bir problem yoxdur. Ona görə mətbuat azadlığı tam şəkildə təmin edilir. Eyni mənzərə sərbəst toplaşma azadlığına da şamil edilə bilər. Azərbaycanda mütəmadi qaydada müxtəlif siyasi qrupların mitingləri keçirilir azad şəkildə, yenə də heç bir məhdudiyyət qoyulmur. Və bütövlükdə Azərbaycanda demokratiyanın inkişafı ilə bağlı son illərdə böyük inkişaf var və əlbəttə ki, bu bizim üçün çox vacibdir, çünki mən tam əminəm ki, siyasi islahatlar iqtisadi islahatlarla paralel şəkildə aparılmalıdır. Ancaq o təqdirdə ölkələr dayanıqlı uğura nail ola bilərlər. O ki, qaldı ərazi bütövlüyü məsələsinin həllinə. Biz bütün ölkələrin ərazi bütövlüyünü tanıyırıq. Və əlbəttə ki, biz istəyirik ki, bütün ölkələr Azərbaycanın ərazi bütövlüyünü tanısın. Çünki Azərbaycanın ərazi bütövlüyü 20 ildən çoxdur ki, Ermənistan tərəfindən pozulubdur. Biz Ukraynanın ərazi bütövlüyü ilə bağlı BMT-nin baş assambleyasında aparılan səs vermədə də Ukraynanın ərazi bütövlüyünü açıq şəkildə dəstəkləmişik və hesab edirik ki, bu beynəlxalq hüququn əsas prinsipidir və ölkələrin ərazi bütövlüyü ölkələrin razılığı olmadan dəyişdirilə bilməz və əgər bu pozulursa, əlbəttə ki, bu bərpa olunmalıdır. Sevil Mikayılova, Trend İnformasiya Agentliyi Azərbaycan. Sualım xanım Merkelədir. Azərbaycan-Almanya əlaqələrinin zəngin tarixi vardır. İki tərəfli münasibətlərimiz bugün müxtəlif sahələrdə uğurla inkişaf edir. Almanyanın dünya iqtisadiyyatındakı aparıcı rolunu və eləcə də Azərbaycanın Cənubi Qafqaz regionunda ən güclü iqtisadiyyata malik olmasını nəzərə alsaq, əlaqələrimizin daha da genişləndirilməsinin perspektivləri barədə nə deyərdiniz və bu əlaqələri regional əməkdaşlığın möhkəmləndirilməsi baxımından necə dəyərləndirirsiniz?
Ja, ich glaube, dass wir noch Potenzial haben, unsere wirtschaftlichen Beziehungen auszubauen. Wir haben Einfuhren aus Aserbaidschan von 2,5 Milliarden Euro, aber wir haben nur Importe nach Aserbaidschan von deutlich weniger. Das spricht dafür, dass gerade bei dem Ausbau der Infrastruktur in Aserbaidschan, dass bei anderen Fragen der Diversifizierung auch der aserbaidschanischen Wirtschaft wir mit deutschen Unternehmen sehr unterstützend noch tätig sein können. Deutsche Unternehmen schauen immer sehr auf die Rechtssicherheit, auf die Berechenbarkeit der Investitionsbedingungen. Und deshalb war es gut, dass der Präsident Aliyev auch mit den Vertretern des Ostausschusses der deutschen Wirtschaft gesprochen hat, um alle Möglichkeiten sich anzuschauen, dass auch mehr private Investitionen noch nach Aserbaidschan gehen. Frau Bundeskanzlerin, Sie haben angesprochen, dass die Menschenrechtsfrage eine Rolle in den bilateralen Beziehungen spielt. Herr Präsident, Sie haben deutlich gemacht, aus Ihrer Sicht gäbe es da gar kein Problem in Ihrem Land. Jetzt würde, und die Bundesregierung hat ja kürzlich auch kritisiert, dass die regierungskritische Journalistin inhaftiert wurde. Jetzt würde mich interessieren, wie die Frage der Menschenrechte die bilateralen Beziehungen belastet oder begleitet. Und eine Frage an Sie noch, Frau Bundeskanzlerin. Welche Risiken sehen Sie, wenn die EZB oder EZB-Rat morgen beschließen wird, Staatsanleihen im Umfang von mehreren hundert Milliarden Euro zu kaufen? Für uns sind bilaterale Beziehungen, wenn sie mit Ländern geknüpft werden, und sie sind mit Aserbaidschan geknüpft, umfassend. Sie umfassen politische Beziehungen, sie umfassen wirtschaftliche Beziehungen und sie umfassen natürlich auch die Fragen der Beziehungen der Zivilgesellschaft. Aserbaidschan ist Mitglied des Europarates und hat sich damit ja auch dem Schutz der Menschenrechte, der Demokratie und der Rechtsstaatlichkeit verpflichtet. Wir glauben, dass es Fälle gibt, und über die haben wir auch gesprochen, in denen wir Kritik üben an der Umsetzung dieser Menschenrechte. Und ich denke, dass wir darüber weiter im Gespräch bleiben müssen mit dem aserbaidschanischen Präsidenten. Wir haben auch ein hohes Interesse daran, dass unsere Stiftungen und auch andere Organisationen, wie zum Beispiel der Deutsche Akademische Austauschdienst oder die GIZ und die KfW, auf sicherem rechtlichen Grund in Aserbaidschan arbeiten können. Auch darüber haben wir gesprochen, wie wir das vielleicht noch klarstellen können. Also hier gibt es durchaus auch Meinungsverschiedenheiten, aber das gehört zu einem solchen umfassenden Gespräch dazu. Zum Zweiten, Frau Dunz, Sie werden verstehen, die EZB hat gar keine Beschlüsse bis jetzt gefasst. Es wird zwar viel spekuliert. Zweitens ist die Tätigkeit der Europäischen Zentralbank eine unabhängige. Ich kann das wiederholen, was ich am Montagabend bereits in Frankfurt gesagt habe, beim Neujahrsempfang der deutschen Börse. Für mich als Politikerin ist wichtig, dass alle Signale vermieden werden, die darauf hindeuten könnten, politisch, was Reformen, was strukturelle Veränderungen, was engere wirtschaftspolitische Kooperation der Euro-Staaten anbelangt, könnten sozusagen die Notwendigkeiten geschwächt werden. Dem muss auf jeden Fall entgegengewirkt werden. Alles andere müssen wir abwarten. Herr Präsident, ich würde gerne auch von Ihnen wissen, was die Thematisierung der Menschenrechtslage durch die Bundeskanzlerin für Sie bedeutet und ob Sie möglicherweise doch Defizite in Ihrem Land einräumen und zur Annäherung an Deutschland und die EU bereit wären, dort sich offener oder freier auch gegenüber regierungskritischen Journalisten und Oppositionellen zu verhalten. Danke. Əlbəttə, şübhəsiz, çünki Azərbaycan artıq 2001-ci ildən Avropa Şurasının üzvüdür və Avropa Şurası qarşısında götürdüyü bütün öhdəlikləri vaxtı-vaxtında və şərəflə yerinə yetirir. Azərbaycanda qanunvericilikdə Avropa standartlarına yaxın olmaq üçün çox sayılı qanunlar qəbul edilmişdir. Praktik həyatda biz bunu görürük. Azərbaycanda bir də demək istəyirəm ki, bütün insan hüquqları təmin edilir və beynəlxalq təşkilatlar çərçivəsində bu məsələlər müzakirə edilir. Mən xanım kanslerə dedim ki, insan hüquqlarının qorunmasında heç bir ölkə özünü kamil hesab edə bilməz. Hər bir ölkədə problemlər var, o cümlədən Azərbaycanda. Əsas məsələ ondadır ki, bu problemlər necə öz həllini tapır və hökumətin niyyəti nədən ibarətdir. Azərbaycanda tənqidi fikirə görə, ümumiyyətçi fikirə görə heç kim təqib olunmur. Heç kim həbs olunmur. Azərbaycanda bir də demək istəyirəm ki, söz azadlığı tam şəkildə təmin olunur. Yüzlərlə mətbu orqanları var və bir də xatırlatmaq istəyirəm ki,
serbest ve azad internet olan bir ülkede söz azadlığı boğulabilmez. Eyni zamanda hesab edirəm ki, bizim böyük nailiyyətimiz ondan ibarətdir ki, Azərbaycanda dini azadlıqlar tam şəkildə təmin edilib. Azərbaycanda multikulturalizm dəyərləri çox yüksək səviyyədə qorunur və bu baxımdan Azərbaycanın təcrübəsi başqa ölkələrdə öyrənilir. Azərbaycanda yaşayan bütün dinlərin nümayəndələri, bütün etnik qrupların nümayəndələri bir ailə kimi yaşayırlar. Heç bir qarşı durma, anlaşılmazlıq yoxdur. Biz bir də demək istəyirəm ki, şuurlu şəkildə bu yolu seçmişik. Və biz ümumbəşəri dəyərlərə sadiqik, onları qoruyuruq. Və əgər Azərbaycanda real vəziyyətə nəzər yetirsəniz, görərsiniz ki, mənim sözlərimdə həqiqətdən başqa heç nə yoxdur. Və əlbəttə bu məsələlərin gələcək müzakirəsi də əminəm ki, bu sahədə görülən işlərə daha da böyük təkən verəcək. Bu istiqamətdə əlavə addımlar atılacaq, islahlar dərinləşdiriləcək və bir də qeyd etmək istəyirəm ki, siyasi islahlar iqtisadi islahlarla tamamlanır. Azərbaycanda müasir dövlət qurulur. Müstəqilimizin 24-cü ilini biz yaşayırıq. Bu illər ərzində hesab edirəm ki, Azərbaycan özünü beynəlxalq arenada etibarlı və böyük hörmətə malik olan ölkə kimi artıq təsdiqləyibdir.